intihar səbəbinin birisi, intihara cəhdin səbəbləri nədir? Biri deyək ki, sığortasını ala bilmir. Biri işlə bağlı müraciət edir, münasibət ala bilmir. Biri evlə bağlı müraciət edir, müsbət cavab ala bilmir. Biri sadəcə o istədiyi diqqəti görmür. Məsələ belə. Bugün ölkədə qazi qətliamı baş verir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Demokratik Dəyişim Partiyasının sədri Əli Mustafa deyib. Partiya sədri bu qətliamı həyata keçirənlərin, qaziləri intihara vadar edənlərin olduğunu bildirib. Bu uşaqları dövlət aparıb müharibəyə. Ona görə də məsuliyyət də dövlətin üzərindədir deyə Əli Mustafa əlavə edib. Yəni, çox əfsus ki, nəyin ki bu vacib olan psixoloji hazırlıq, mütəxəssislərin, psixoloqların, diqqətin, qayğının olması defisiti, üstəlik də məmurların, dövlət məmurlarının, icra başçılarının, nə bilim, bu sosial işçilərin, Əmək Rəhmanının, Sosial Müdafiə Nazirliyinin, əməkdaşlarının bu insanlara olan münasibəti, diqqətsizliyi, laqeydliyi və xüsusilə də sovetdən qalma o bürokratik, ifrat bürokratik maniyələri bu insanları vadar edir. Yəni, insan çarə olaraq artıq dünyadan getməli görür. İnsan öz canına qəst edir. Başqa bir problem də var. Biz bir İslam ölkəsiyik ya. Bizim o dini camiyəmiz, dini idarələrimiz, din xadimlərimiz də işləmir. Onlar da özlərinə düşən işi görür. Yəni, İslamda öz canına belə deyək də, qıymaq haram sayılır. Və təsəvvür edin ki, nə qədər mən bir din xadimindən eşitməmişəm ki, bir çıxsın televiziyalarda, planlarda desin ki, yəni bu var da əslində bir qətliyan var. Bir qazi qətliyanı baş verir bu ölkədə. Onu, əslində onu, o qətliyanı həyata keçirən o insanların özləri deyil, o insanları buna vadar edənlərdir. Yəni bu gənc uşağı dövlət apardığı müharibə. O müharibədə hansı ağracı ilə, hansı travma ilə, hansı zədə ilə qayıdıbsa, bunun məsuliyyəti dövlətin üzərindədir. Bugün heç, yəni belə demək olmaz ki, bunlar gedib orada, deyək ki, nə bilim, psixolojisində problem yaranıb, əsəbləri körlanıb, nə bilim, sağlamlığına. Qardaşım, bunun üçün dövlət məsuliyyət daşıyır. Bunu müharibə aparan dövlət bunu qaytarıb gətirib, bunu sağaltmalıdır, qayğısına qalmalıdır. Bunu dedim ki, o reabilitasiya prosesini keçirməlidir. Və bugün onun problemlərini həll etməlidir. Yəni bunlara ən yüksək səviyyədə diqqət və qayğı göstərirlər. Və dediyim kimi, digər cəmiyyətin də bütün o sensorları işləməlidir. Cəmiyyət hər məqamda, hər anda buna diqqət göstərməlidir. Hər bir məmur bir qaziyə qayğısız yanaşırsa, cəmiyyət etiraz etməlidir. Cəmiyyətin biz ən lap hansısa formada etirazını görməliyik. Yaxud cəmiyyətin bu insanlara dəstəyini görməliyik. Sanki bunlar bir normal bir şeymiş kimi, belə olmalıymış kimi baş verir və bu son dərəcə dediyim kimi arzu olmayan bir şeydir.